Ben size demek istiyorum ki bu fikri ben bir neçe defa eşitmişim ve bu fikri seslendiren bütün dostlarımıza, bütün vatandaşlarımıza, bütün siyasilerimize demek istiyorum ki ben tamamıyla eminim ki eğer Mehriban Hanım'ın namizettiği seçkili organ verilseydi, o vice prezident postu seçkili olsaydı, Mehriban Hanım'ın yığdığı faiz hiç de bu ülkede kilise faizinden aşağı olmazdı, çok yüksek olardı. Ben buna tam eminim. Bak bu artık subjektif değil. Bu objektif fikirdi neye göre? Mehriban Hanım'ın seçkili organda iştiraki olubdu. Bəli. Parlamentdə olub. Xəzər rayonunda. Xəzər. Bəli. Və Mehriban Hanım'ın seçkisində iştirak eləyən, seçkisinə gələn və seçicilərlə münasibəti, ünsiyyətin qurulması. Eyni zamanda artıq vitse prezident kimi fəaliyyətə başlayandan sonra nə dərəcədə çox yüksək posta qalxmağını millət vəkilliyindən belə baxanda vitse prezidentə qalxmağı əksinə daha çox aşağı xalqın yanına getdiyini görməmək mümkün deyil.